Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. May ayında Azerbaycan'da büyük əhv gözlənilir. Sosyal şəbəkədə izleyicilerin əksəriyyəti bu ülke əhv sərəncamının meyxanaçı Rəşad Dağlıya da şamil olunacağını düşünürlər. Lent Azın Bir Sual Bir Cevab rubrikasının bugünkü mövzu Rəşad Dağlının əhv olunub olunmaması ilə bağlıdır. Məsələ ilə bağlı rubrikamızın sualına Norma Hüquq Mərkəzinin rəhbəri, hüquqşünas Şamil Paşayev cavab verib. Onun sözlərinə görə, əhv sərəncamı məhkumlara aid olduğu üçün Rəşad Dağlıya şamil edilməyəcək.